Eşitdiniz, Milli Məclisin deputatı, daha doğrusu Əliyevlərin Paşayevlərin deputatı Elman Nəsirov deyir ki, o hansı qanunda yazılıb ki, deputatın oğlu və yaxud da ki, deputatın qızı deputat ola bilməz. Bax, bu qəhbənin balaları bir-birlərini müdafiə eləyə-eləyə Milli Məclisi qəhbəxanaya çeviriblər. Rəylər sizdədir, rəylərinizi yazın, söyün, alçaldın bu fahişə balalarını ki, görsünlər ki, xalq bunlardan nə qədər nifrət edir.